Kızıl ses, tatlı ses, ağ ses de eşidin. Gürsü. Ağ ses de var. Ağ ses onu da sen deyirsin. O bilər, o, o. Zöhrə xan, xoş gəlmişsiniz. Keyfiniz necədir? Sağ ol, çox sağ ol. Sən mənim canım, burada da soruşacağım. Bunu deməsəz, daha söhbətimi sizinlə almayacaq. Əməkdar artist, yox, Gülbahar Şükürlü ilə evinizdən düşəndə bir nəfər sizə yaxınlaşır. Yox, oğlumdur da. Bana da desin ki, kim olub. Hə, oğlunuz. Nə deyir o sizə? Gülbahar yox, Gülbahar tanıyır. Zərb çalan mən Gülbahar. Aha. Üçüyüzüydünüz. Zarafat çəkdi, zərlər hara gedirsiniz. Zərb çalan da qaydı, ağa bu sənə sataşır. Dedim, az oğlum deyək. Ənarə Abdullayeva mənim adamımdır. Verişdən əvvəl dedik ki, Zaur, bir dənə avtomat verəydin mənim əlimə və yaxud da bir dənə beş açılan deyilər də. Bax, bax, bax. Neyin yərdiniz ondan? Sizin... Deyik görək, burada da, hamı da buradadır, qoy hamı bilsin. Yo, yo, o neyin yərdim, onu mən sizin yanınızda dedim. Adamın xulxumu olar. Ay, qoy bir dəqiqə, necə? Mən deyirəm ki, mən burada olmamışam bir söhbət olanda. Amma nəsə tutdunuz? Amma düşündüm ki, əlbət, çünki mən özüm də o fikirdəyəm ki, elə mənə də beş açılan verilsə, ya bir, nə bilim, ən güclü bir top tüfək verilsə, mən o bəzi oxuyanların kökünü kəsərəm. Doğrudan. Bəli. Düz deyib, düz tapmışam. Düz deyib, valla. O da elə düşünür. Bir dəqiqə. Hamı yanıqlıymış. Bir dəqiqə mikrofonu. Necə, Zöhrə xanım? Mənə makar da bəsdir. Hə, 2-3 nəfərdir. Winchester, beş atlan zat lazımdır. 2-3 nəfəri yox. Onların olsa Allah yazıq eləyib də. Elə sizin sözünüz o odlu silahdan da güclüdür. Deyin bir baş efirə. Oxumasın o adam. Deyin ki, o nəyə oxuyur, o kimdir belə. Ha, Zöhrə xan? Oxuya bilənlər, səsi olanlar oxusun. Onsa da xalqın gözü tərəzidir. Ələkdən keçirlər. Ələkdə xıltlar qalır da, düzdür. Məsələn, mən... Dilim la ilahə gəlməz. Mən necə deyim ki, Elnarəni dinləmirəm. Dinləyirəm axı. Hı-hı. Mən necə deyim, fədayəni dinləmirəm, dinləyirəm axı. Mən fəxr eləyirəm ki, incəsənət salnaməmizdə belə müğənnilərimiz var. Adları qızıl hərflə yazılası müğənnilərimiz var incəsənət salnaməsinə. Verişdən əvvəl Zöhrə xanım dedi ki, ay Zaur, bilmək olmaz, yəni ölüm itim dünyasıdır. Dünyamı dəyişəndən sonra mənim ünvanımı arxamıza nə deyəcəksən? Dedim ki, Zöhrə xanım, deyəcəm Allah ona qəni-qəni rəhmət etsin. Gözəl oxuyurdu. Gözəl yoldaşlığı var idi. Demirəy Allah eləməsini. Yəni deyirəm, yəni olanları, yəni Allah. Bir nəfər də məsələn tamaşa veriş başlayan dedi, ay sağ ol. O vaxtlar sən uşaq idin deyir, yəni balaca idin. Efirdən baxırdın bu müğənnilərə, efirdən baxırdın bu televizora. Görürdün hər şeyi. Sonra gəldin, düşdün bu aləmin içinə. Ay deyir, qardaş, gör nə kim deyib bunu. Ay qardaş, sənin qulağın fil qulağı olmayıb bu. Kim deyə bilər bunu? Gözlərim böyümədi mi? Niyə olar o? Nə olub? Mən başa düşəm. Nə bir də mikrofonu götürün xahiş. Niyə bunlar bu cürə deyirsiniz ki? Bax gördün. Sındı orada nəsə. Sındı. Ona görə sındı ki. Aha. Danışmayın. Yaxşı. Onda belə eləyək. Burdadır gözəl xanım. Bir qalxar. Gözəl ifa təqdim edər Zahidə xanım. Xoş gəlmisiniz. Çox sağ olun, təşəkkürlər. Deyir Zahar, 8 bugün toyum var. Getməliyəm. Deyirəm rəhmətlin qızı Ayzavrın hesabına. Kömək eləmədi Ayzavur. Çox. Çox reklam elədik. Hı-hı. Sevdirdik. Təbii ki. Kimə də belə köməkli eləyirik? Hamı sizə təşəkkür eləyir ki. Zahidə xanım efirə çəkdik. Zahar müəllim səni yenidən dəvət elədi, işıqlandırdı. Və xalq yenə sevdi. Belədir ki, Zahar müəllim, mən bunu yəni ki, etiraf edim ki, təbii ki, verilişlərə dəvət alıram. Hı-hı. Sadəcə seçim qarşısında qalıram. Seçirsən sonra? Yox, geçmirsiniz. Aparıcıların çoxsunu bəyənmirəm. Yaxşı, çoxsun. Bu da elə sizi kimi sözü deyəndir. Bəyənmirəm. Nə? Belə demin, efirə çağırmayacaqlar sonra. Çağırmasınlar. Eləyə danışan aparıcılar aparıcıdır. Ay Zöhrə xanım, əməkdar artistlarımız sizə bunlar hələ heç nə yoxdur, elə deməyin. Nəsə, heç nə... Xalqın sevgisi mənə qulaq az. Oxusun Zahidə xanımı alqışlayaq. Gözəl müğənnimizdir və gözəl bir nəğməsi ilə Samirə xanımın evindədir.
Seni sevdiğim o günden beri dünya bile artık gözümde değil. Ben seni gördüğüm o andan beri dünya bile artık gözümde değil. Ben seni gördüğüm o günden beri dünya bile artık gözümde değil. Ben seni sevdiğim o andan beri dünya bile artık gözümde değil. Atıp bir kenara umup küsmeyi kavuşak esizim kavuşak bugün. Unuduğum arada olan hikayeyi karışak esizim karışak bugün. Atıp bir kenara umup küsmeyi kavuşak esizim kavuşak bugün. Unuduğum arada olan hikayeyi karışak esizim karışak bugün. Unuduğum arada kavuşak ezizim kavuşak bugün. Günəşə eşq olsun. Saçı da xüsusən mənim üçün bu cürə düzüb qoşub. Onda qıvrım saçdı. Amma bu gün deyir zarf düz. Kimsə dəyişə bilməz. Ancaq sizin fikrinizlə həmişə dəyişə. Ona dedim alınmadı. Saçı yenə də elə bil ki ver mikrofonu. Uzun saç bir dəfə hara gedirdi qatarda? Gəncəyə gedirdi. Gözəl uzun saçlarım var idi. Niyə kəsdin? Şeydə qoydurmuşdum. Öz saçım deyil. Belə yaraşmır. Mənə uzun saç. Avropa. Yo, mən... Öz qızımıza nə olub Avropa qızı deyiz? Yo, uzun saçlı olanda gözəl idi valla. Dedi ki, hətta mən gəldim yaxın, dedim tanımadım. Məktəb uşaqları oxşadın. Belə də yığmışdım burada. Arxadan da yığmışdım. Hə, şeydir, mən belə də yaxşıdır, elə də yaxşıdır. Amma əsas belə mən xoşum gəlir. Yəni, qısa. Bu mənim stilimdir. Aynı, bilirlər ki, fədaya o fədayadır. Yəni, başından, gözündən, oxunuşundan, ha? Necə yəni, başından? Yəni, saçından da belə. Hə, də fədaya o fədayədir.
Fədaya. Həmən fədaya. Samirə ilə xanımla rəfiqəliyiniz var, dostluğunuz var yoxsa? Ümumiyyətlə hamısının xətrini mən çox istəyirəm, bütün sənətkarların, amma açığı heç biri ilə o qədər yaxın münasibətim yoxdur. İstəmirsiniz ha? Heç yaranmayıb nəsə. Məclisdən məclisə görüşərik, amma heç biri ilə də yəni pis də münasibətim yoxdur. Hamısı ilə normal va belə. Niyə elə yaxınlıq istəmirsiniz? Alınmaz ha? Yəni düşünürəm ki, alınmaz. Vaxt da yoxdur ha? Yəni yox, vaxt eləmək olar. Niyə adam darıxanda şəxsən ürəyimdən keçir ki, ayılı adamın bir rəfiqəsi olardı. Bir adam dəşdəşərdi. Yoxdur mənim rəfiqəm. Təsəvvür eləyin ki, darıxanda yer yoxdur getməyə. Bəli. İnsanlıq gör hara gəlib çıxıb. Mənim rəfiqəm yoxdur. Mən şikayətçi olmaq istəmirəm. Ümumiyyətlə şikayət eləmirəm həyatdan. Amma rəfiqəm yoxdur, amma çoxlu mənim kişi dostlarım var, qardaşlarım var. Yəni bilmirəm, rəfiqəlik eləyə bilmirəm, dostluq eləyə bilmirəm. Çağırırdı Sərdən birdən. Daha çağırmırsınız mı onu? Gövhər. Aha. Məhərrəmlik düşsün. Onunla başı toylara qarışıb. Toylarda yıxdı. Biz... Domino oynayırlar, şaşkı oynayırlar. Yox, yox, yox. Tamaşaçılar bilirsən, nigaran qalarlar. Biz hərdən Gövhər, bir-iki nəfər də tanışımız, hərdən birimizin evinə yığışıb, lato oynayırıq. Aha. Burada bir qəbahat şey yoxdur. Qeybət eləmirik. İndi Gövhərin başı qarışıqdır inşallah. Rəfiqəniz ən yaxın rəfiqəniz Gövhər. Mən Məhərrəmlikdə burada döyürəm, çıxıb gedirəm, istirahətə gedirəm. Hara? Hara demə, işim boş gəlir. Hara deyəndə işim boş gəlir, xarici ölkəyə gedirəm. İnşallah, yaman gəzirsiniz xarici ölkədən. Ömrün xəzan vaxtıdır, indi gezməyim, nə indi? Shopping edə oradan eləyirsiniz, ha, xaricdə? Ancaq, ancaq. Qeydiviz hamısı xarici mallardır. Hamısı, mən demirəm, brenddir, mən demirəm. Ha, bu brenddir. Aha. İkinci bir adamdır. Yox, Çindəki mən... yoxsa Elə içindəki də brenddir, üstündəki də. Üstə brenddir. Mən Londondan aldım. Mən brend yalan deyim ki, ay bir 10 minlik, 5 minlik paltar alıb giyinərəm. Yalan demiş olaraq. Amma xoşluyuz xarici. Ağlı olan bir helə pulu paltara... Verməz. Verməz. Kimsə alıb versə yaxşı olar. Heç alıb da verməsin, sonra qaxınca olur. Sonra adam boyunduruq olur o adama. Ha. Yox, Allah özümə yetirsin. Amin. 2 manatlıq paltar giyim, özüm alım giyim. Allah məni özünə möhtac eləsin, bəndəsinə Amin. Yox. Bəndənin ruzusu bəndədə olsa, bəndə ac qalar. Aydındır. Bu xanım yemədi, içmədi, geyinmədi 1-2 il içində, amma kəndə su çəkdirdi. Xeyriyyəçi olacaq Elnarə xanım. İndiyə qədər çox xeyriyyəçilər olub, bu da Elnarə Abdullayeva. Niyə elə tərs-tərs baxırsınız? Valla, mən... Kənddə su yox idi ki, su çəkdirdiniz, yoxsa... Neyi demək istəyirsiniz ki? Kəndimizdə suyumuz az idi, bulaqlarımız az idi. Bir şey, çox idi əvvəllər, sonra yavaş-yavaş qurudu. Pullu, yəni iş adamları yoxdur Amma, sükətdə? Yox. Pullu iş adamları zadı yoxdur. Mən uşaq olanda heç mənim ağlıma gəlməzdi ki, mən böyüyəcəm, ya, yəni müğənni olacam, ya oxuyam. Nə tər demişdiniz Allah? Mən Allahdan həmişə çoxlu ruzu istəmişəm. Pul versin Allah qala mənə. Xeyri ruzu ehsan elə, xeyri ruzu ehsan elə və sənin rızansın xərcləməyə o ürəyi mənə nəsib. Allaha da qurban olum, 200 min verib, aparıb qoyub suya. Və Allah mənə o ruzunu verir, verdi və mən Allah rızası üçün o pulu, bəli, sevə-sevə xərclədim. Aydındır. Samir xanım, siz nə eləmişsiniz indiyənə qədər? Əslində qalsa, mən elədiklərimi indiyə qədər deməmişəm. Aha. Heç deməyə də fikrində deyiləm. Çünki... İnsan elədiyini deməsə yaxşıdır. Çünki onda o sanadan çıxardır onu. Aha, yaxşı, mən çox xeyri işlər eləyirəm. Mənim dostlarım bilirlər ki, onu mən demirəm, işlər görürəm. Onu demirəm, oğul uşağı, yəni ev... Qızımı vermiş. Köçürtmüşəm, yəni ailəsi var. Allah hamını balalan, xoşbaxt eləsin. Amin. Oğlumun bir ailəsi alınmayıb. İnşallah indi ikinci kərə, yəqin ki, İnşallah, düşərli alın. Olar. Allah kərimdir. Yox, mənim su çəkdirmə imkanım yoxdur. Amma çəkdirsəm, məkə də mən də inşallah deyərdim. Yəqin ki, mənim arzum var ki, meçid tikdirim. İnşallah. Mənim arzum var. Amma Allah hələ ki, mənə o günü qismət eləməyib. Yəqin ki, eləyər inşallah. Amma xırda-xırda xeyriyyəçilər eləyirəm. Yox, biraz pulun üstə pul qoyun, biraz evin otağı biraz böyüdün. Deyir 8 metr zar uzunluğu 10 metr deyini. Dedim abi sarayda çəkəcək veriş. Gəlirik bap balaca otaqdır. Zar biraz bu hə. Toylar ki var bu saat bu. Para xərcləyirsiniz pulu qazanmaq. Yox, mənim bilirsiniz necə də kaş gələ hamının xərci mənimki kimi ailələyə, övladlara getsin. Yəni pis işlərə getməsin. Valla o qədər o bizim öhdəmizdə olanlar var ki, hamımızın. Bax, burada əyləşənlərin də, əyləşməyənlərin də, bizim hamımızın öhdəmizdə, arxamızda bir çətən külfət var.